Cemaat kapın girip çesip çare artık. Qəbələ rayonunda vətəndaşlar Fövqəladə Hallar Naziri Kəmaləddin Heydərovun qəbuluna düşə bilmirlər. Bu barədə görüntülər sosial şəbəkələrdə yayılıb. Belə ki, nazir Qəbələ rayonunda vətəndaş qəbulu keçirir, amma əhali görüşdə iştirak edə bilmir. Ərazidə izdiham yaranıb. Baykar Teknoloji Şirkətinin baş direktoru Haluk Bayraktar Ukrayna Prezidenti Volodimir Zelenski ilə görüşüb. Bu barədə o Twitter'da bildirib. Xalqına liderlik, ordusuna ali baş komandanlıq edən Ukraynanın qəhrəman prezidenti Zelenski ilə görüşdük. Ən qısa zamanda ədalətli və daimi sülhün təmin olunacağına ümid edirik. Bayraktar yazıb, qeyd edək ki, ötən gün Türkiyə prezidenti Rəcəb Tayyip Erdoğan və Ukrayna prezidenti Volodimir Zelenski arasında görüş olub.